Qaraciyərin digər virus xəstəliklərindən biri də hepatit C virusudur. Hepatit C-nin yoluxma yollarından ən əsası qanla yoluxma yoludur. Bunun da zədələnmə faktoru hepatositləri zədələnməklə qaraciyər fibrozuna, qaraciyərin sirrozuna, ən ağır halda isə qaraciyərin bədxasiləşi hepatoselülər karsinomaya səbəb olur. Hepatit C-nin günümüzdə bilinən 4 əsas genotipi, 1, 2, 3, 4 və bunların subgenotipləri A və B tip bölünməklə bölünür. Müalicəsinə gəldikdə, müasir standartlarda tətbiq olunan preparatlarla hepatit C 3 maksimum 6 ay ərzində sağala bilən xəstəlikdir. Əvvəlki müalicəsindən asılı olaraq, əgər köhnə müalicə metodlarla müalicə alıbsa 6 ay, birincili xəstədirsə 3 ay ərzində hepatit C tam sağala bilən bir xəstəlikdir.